Bismillahirrahmanirrahim. Allahın salamı olsun sizlərə. Allahın salamı olsun hidayət yolunu seçənlərə. İnşallah hal-hazırdə Naxçıvan Muxtar Respublikasının Əshab-ı Kəhf ziyarət məntəqəsindəyik. Əlbəttə ki, qeyd elədim kimi ehtimal edilən Əshab-ı Kəhf, yəni mağara sahibləri Allah Subhanahu və Teala Quran-ı Kərimdə onun barəsində surə də göndərib. Həmən o surə orada olan cavanların zalimin zülmündən Allaha sığınmaları, imanlarının Allah dərgahında dəyərləndirilib, Allaha sığınmaları barəsində Quran-ı Kərimdə ayələrimiz var, surə var və biz də onu rəhbər tutaraq, qəlbimizdə niyyət qoyaraq gəldik Quran ziyarətinə. Əlbəttə ki, dünyada üç dənə yerdə ehtimal edilir. Biri Yordaniyadır, biri Mosulun şimalıdır, Türkiyə ərazisində yaxın. Biri də ki, bu ərazilərdir. Dəqiqini Allah bilir. Və biz də inşallah niyyətimiz